Qapasam gözlərimi, dalmağa ümmandı bu qəm. Sorma dünyada məni, özgə bir ünvandı bu qəm. Hər nəfəs çəkdim, o an göylərə üz tutdu bir ah. Demə dərdimdi bu ah, hicrinə üsyandı bu qəm. Baş alıb getsəm əgər çöllü biyabana tərəf, bil ki könlümdəki dərdin dolu karvandı bu qəm. Qəmə sirdaşım olub, köksümə dustaq ürəyim, gedirik bir yolu bahəm, bizə mehmandı bu qəm. Bu səfil qəlbə zülüm etdi kədər, qüssə qəhər, kiçicik mehdən əsər, susmayan hicrandı bu qəm. Demə ki, xalidə hicran niyə çöllərə düşüb, mən ki, karvan quluyam, ömrümə sarvandı bu qəm. Mən ki, karvan quluyam, ömrümə sarvandı bu qəm.